Belarus morkları Rusiya hərbçilərinin meyitləri ilə doğrudur. Belarusun Gomel, Mozir, Narovlya şəhərlərinin morkları Ukraynada öldürülən Rusiya hərbçilərinin meyitləri ilə doğrudur. Bu haqda Azadlıq Radiosunun Belarus xidməti bildirir. Qeyd olunur ki, Belarusun tibb işçiləri Rusiya hərbçilərinin meyitləri və yaralılar haqqında informasiyaları yaymamaq barədə öhdəlik imzalayıblar. Bəzi hallarda onları işdən çıxarmaqla hədələyiblər. Bu gün həftə Mozir şəhərinin dəmir yol stansiyasında Rusiya dəmir yolları qapalı səhmdar cəmiyyətinin yük qatarına çox saydı məyt yüklənib. Məytlər ağlasılmaz dərəcədə çox idi. Mozir stansiyasında olan adamlar qətərə yüklənən məytlərin miqdarını görəndə sadəcə olaraq şoka düşüblər. İnsanlar video çəkməyə başlayıblar, amma hərbiçilər onları qovublar və telefonlarını əllərindən alaraq videoları sildirlər. Mozur ətrafındakı Kamenka kəndinin qəbristanlığını isə əhatəyə alıblar, ora heç kimi buraxmırlar. Mühafizə qoyublar. Mozur sakini adının açıqlanmaması şərti ilə belə deyir. Digər şəxslər isə jurnalistlərə bildiriblər ki, Mozur xospitalı hələ də yaralı Rusiya hərbi əlsələrilə doludur. Yerli sakinlərə şəhər xəstəxanalarında qeymə xidmət göstərilməsi məhdudlaşdırılıb. Çünki hər yerdə yaralılar saxlanılır. Pomel sakinləri isə bildiriblər ki, yaralı Rusiya hərbiçilərini bu şəhərə avtobusla daşıyırlar. Meyitləri isə yük maşınları ilə gətirirlər. Onların meyitlərini Ural maşınlarında gətirirlər. Buradan Rusiya yol asarlar, sakin deyib. Pomeldəki radiasiyon təbəbəbət mərkəzi müharibənin əvvəllərindən ancaq Rusiya ordusunun yaralı hərbiçilərini qəbul edir. Burada işləyən də Rusiyalı həkimlərdir. Yaralıları Krasnikov xospitalına və vilayət kliniki xəstəxanasına daşıyırlar. Xatırladaq ki, ötən gün BBC müxbiri Belarusun Mozir şəhərində morgların dolu olduğunu, Rus əsgərlərinin meytlərinin soyuducu olmayan adi tikililərə doldurulduğunu bildirmişdi. Jurnalist məlumat verilib ki, meytlər soyuducu kamera olmayan otaqlara üç-üçdə üst yığılır, orada bir neçə gün qalıb yelanır, sonra Rusiyaya daşınır. İlhaq edilmiş xırımda da xəstəxanalar, o cümlədən səhra xəstəxanaları yaralılarla, məyitlərlə doludur. Orada ölənlərin bir qisminin məyitləri krematoriyada utilizasiya olunub. Deməli, dünyada görünməyən bir şey. <coughs> Məyitlər dolur. Məyitləri yer göy tutmur. Yəni 15 min məyitdən söhbət gedir. 12 min insan itkisindən söhbət gedir. Eyni zamanda Meytlərin bəzilərini isə krematoriyalarda utilizasiya edirlər, yandırırlar. Yəni yox edirlər. Yəni bu dünyada 21-ci əsrdə yaşanmamış bir şeydir istəmişsə. Putin həqiqətən də xəstədirmi? Görəsə onun xəstəlikləri ciddidirmi? Yəni normal bir insan tunəyə neçə pərdə bir durum sərgiləyə bilər. İnsan bu savaştır. Ölübsə əsgərlər, onun hamısını tabuta qoymaq lazımdır, onun hamısını valideynlə məkanına, yerinə göndərmək lazımdır. Yəni bu məsələlərdə belə Rusiyanın bütün həssaslığı itib Belarusiyə qalıb. Ayaq altında narklar Belarusiyə göndərilir. Orda isə bəziləri utilizasiya edilir, krematoriya maşınlarında çox ciddi xəbərlərdir.